çoxdandır kəsmişsən mənə nəzəri. Həsrətindən ölürəm, yoxmuş heç xəbəri. Çəkilib üstümə cəllad kimi gözlərin. Kaman bir tərəfdən, bir səyay bir tərəf. Həsrətindəyəm ey yar, sənsə ey nazlı nicar. Üzümdür bu ayrılıq. Həsrətindən ölürəm, yoxmuş heç xəbəri. Çəkilib üstümə cəllad kimi gözləri. Kaman bir tərəfdən, bir səyay bir tərəfdən. Ay qız çoxdandır kəsmi səndən nəzəri. Həsrətindən ölürəm, yoxmuş heç xəbəri. Çəkilib üstümə cəllad kimi gözləri. Kaman bir tərəfdən, bir səyay bir tərəfdən. Həsrətindəyəm ey yar, sənsə ey nazlı nigar. Üzümdür bu ayrılığa, məni ey zalım ən yar. Sənin eşqin edibdir, sənin eşqin edibdir. Bu aşiq izarı görünəcə bir var. Ay sənin eşqin edibdir, sənin eşqin edibdir. Bu aşiq izarı görünəcə bir var. Sənin eşqin edib bir, sənin eşqin edib bir. Bu aşiq izarı görünəcə bir var. Səhərin əyləncəli verilişlərindən biri olan Touch Show-dan hər kəsə sevgi dolu gün diləyirik. Bugün də çalışacağıq ki, bizimlə keçirdiyiniz vaxt sizin üçün maraqlı, əhval-ruhiyyəli olsun ki, gününüzə də belə gözəl bu əhval-ruhiyyə ilə davam edəsiniz. Uşaqlar, sabahınız xeyir olsun. Birinci sizə təşəkkür edirəm ki, doğrudan da hər səhər birinci məndə əhval-ruhiyyə yaradırsınız və mən də çalışıram ki, bu əhval-ruhiyyəni ekran qarşısında əyləşən bütün tamaşaçılarımıza keçirək. Touch ansamblı təşəkkürlər. Eşad, necəsən? Çox sağ ol Tacirə xanım. Həmişə yaxşı olasan, sabahın xeyir olsun. Deyəsən mikrofon bağlıdır. Öz-özünə danışırsan. Sən mikrofon verim, yoxsa özün götürəsən bəlkə. Elşad tənbəlləşib bir neçə gün burada olmuyor. Hiss eləmirsən, mikrofon bağlıdır. Necəsən Elşad? Çox sağ ol Tacirə xanım. Əvvələ sabahınız xeyirli olsun. Bütün Azərbaycan xalqının sabahın xeyirli olsun deyirəm. Bu gözəl musiqiçilərimizə eşq olsun. Məni təbə gətirirlər. Hə, musiqiçilər təbə gətirdi, yoxsa təb deyilən bir şey yoxdur sənin özündə? Var, təb var. Var, hə? Ancaq musiqiçilərdən çox. Musiqiçilərin böyük təsiri var, hə? Musiqiçilər təsir göstərməlidir ki, sən də təbə gələsən. Yəni, təb indi qaynayan bir şeydir, qaynatmaq üçün bir şərait lazımdır. O da çox sağ olsun ki, uşaqlar burada var. Onlar bugün qaynatacaqlar. Çünki Ramiz dün ötən gün içdiyi hansı ki kokteyllər var idi, qonağın bütün kokteyllərdir. Qonaqlara deyirəm ki, bəs biz sizin üçün kokteyl hazırlayırıq, niyə kokteyllərinizi içmirsiniz? Bir də çevriləndə gördüm, kokteyllər yoxdur. Dedim, ah, kokteyllərinizi içmirsiniz, necə alınıbdır? Qonaq nə desə yaxşıdır, deyir kokteylləri Ramiz əm içib. Ramiz, bir kokteyl, sənin üçün hazırladığımız kokteyl yetərli deyildi. Bütün aləmə bildirdin ki, sən burada hazırlanan kokteyllərin hamısını içirsən. Olan şeydir, nuş olsun. Eşad, xoş gəlmişsən aramıza. Bir neçə gün yox idin, doğrudan da darıxırdıq. Təşəkkürlər. Elvin, sabahın xeyir olsun. Nə soruşum, ey səndən, nə iş görəcəksən? Ötən gün yarımçıq qalmış işini görəcəksin. Bəli, bunu tamamlayacaq biz bugün, göstərim sadəcə olaraq. Hələ bitməyib, quruyub, hə? Bugün qaldıra bilərik. Pişiyin biri quruyub. Pişiyin biri quruyub, o birisi pişiyi qurumuyub. O biri pişiyi də bugün qurdacaq. Sudan çıxıb, yoxsa necə? Yox, vaxtı, o biri pişiyi də bugün qurdacaq indi biz. Sonra onun arxa fonunu işləyəcəyik və bu həftə onu 100% tamamlayacaq. Bazar ertəsi olanda biraz insanlar tənbəlləşir, haradasa o istirahət günlərinin əhval ruhiyyəsindən çıxa bilmirlər. Ola bilsin ki, yatıb qalan insanlar olubdur, bizim nə hazırladığımızı, necə hazırladığımızı bilmirlər. Bəli, bizə nə lazımdır, bizə gördüyümüz kimi... Əvvəldən başda imkan vermir ki, sözümü bitirin. Bizə gördüyümüz kimi bu adi bumuncuqlar lazımdır, xırda. İşləyəcəyimiz işin eskizi lazımdır, belə mən qabaqdan hazırlamışam. Bir də bunu şişə üzərinə belə çəkib, bu şişələrlə arasını muncuqlarla doldururuq ki, muncuqlar tamamilə seçim özümüzə məxsusdur.
Və bu rəhli belə deyim sizə, lak olduğu üçün bu çox gec quruyan bir şeydir. Bir gün ancaq quruyur. Biz bunu hər gün müxtəlif bir yerini işləyirik ki, bu gün ikinci pişiyi işləyəcəyik ki, bu da qurumağı bu gün seçəcək. Deməli bu gün ikinci pişiyi işləyəcəyik. Bəli, çünki qurumağı görürsünüz burada. İşi təhvil verəsi deyil. Yox, əvvəldən ha. Necə gün bu həftə müddətində ötən gündən, yəni həftənin birinci gündən başladığımız işi davam etdirəcəyik. Yəni heç də səbirsizliklə gözləməyə ehtiyac yoxdur. Burada bəhanə də var ki, bir az sonra kokteyllərimiz hazırlanacaq. Ancaq kokteyllər hazırlamaq bəhanə deyil. Yemək içməyə adı gələn kimi Ramiz turş verir. Bilmirəm nədən də. Hə, Elvin. Təzirə xanım, biz bugün yaqın ki, biraz işi müəyyən gedişini sizə başa salacaq və tamaşaçılar da görəcək ki, bu iş necə işlənir. Burada bizim vaxtımızın əsas bu ulaqdır gördüyümüz. Ulaq işi çox gec quruyur və bunun üçün biz işi çevirib götürüb təqdim edə bilmirik. Çünki axması var. Və bugün bu işi biraz 50% işləyəcək bugün. Heç mənim tempimlə sənin tempin uyğun gəlmir. Elə yavaş-yavaş danışdın ki, mən də tempdən düşdüm. Deyəsən elə mən də yavaş-yavaş başlayacağam. Yox, tempə gəlmək üçün istəyirəm elə belə davam eləyək. Bütün tamaşaçılarımıza məsləhət görürük ki, hədiyyə qazanmaq istəyirsinizsə bunun çox asan bir yolu var. Bu asan yolu da biz deyəcəyik, hansı ki, altumlar ala bilərsiniz və qazana bilərsiniz. Altumların içərisində kiçik olsa da çox dadlı tumlar var. İri dələlənmiş, xüsusi keyfiyyətlərlə hazırlanmış. Ancaq böyük hədiyyə nələr qazana bilərsiniz? Televizor, soyuducu, paltar yuyan, saç tüləyən, saç qurudan, ütü, fenlər, ütü, elektrik çaydan və s. məişət avadanlıqları, hətta bütün avtomobil həvəskarları. Əgər avtomobil qazanmaq istəyirsinizsə, bunun da ünvanı Altum. Hər hansısa bir iri marketə yaxınlaşırsınız, Altum alırsınız və qazanırsınız. Hətta bu Altumların içərisində qızıl üzük də var. Sevgilinizi sevindirmək istəyirsinizsə, qızıl üzük də qazana bilərsiniz. Altumları sifariş vermək üçün və ya qazandığınız hədiyyəni əldə etmək üçünsə 055 874 70 70 nömrələri sizin ixtiyarınızdadır. Buyurub zəfra bilərsiniz. Təşəkkürlər. Canlı yayımıza qoşulmaq istəyən tamaşaçılarımız üçünsə 264 12 12 nömrələrimiz hər zaman aktivdir. Buyurub zəng vura bilərsiniz. E-mail poçt ünvanımız isə touchshow@kepestv.az sizin ixtiyarınızdadır. Arzular, istəklər, iradlar. Əgər verilişimizə dəvət almaq istəyirsinizsə, istedadınızı burada bizimlə və bütün tamaşaçılarla paylaşmaq istəyirsinizsə, buyurun bizim qapılarımız sizin üzünüzə açıqdır. Əlbəttə ki, qonaqlarımız var. Qonaqlarımızı deyirəm, dəvət eləyək. Dəvət etdikdən sonra isə mənə elə gəlir ki, daha da bu da əhval ruhiyyə yaranacaq, hə Elvin? Yoxsa bütün əhval ruhiyyəni itirdim. Yox, deyirəm ki, hansı ki kokteylimizi hazırlayacaq, ola bilsin ki, bizim tamaşaçılarımız qalxıb indidən kokteyllərini hazırlamaq istəyirlər. Qoy tərkibini söyləyim. Çünki hər zaman qeyd eləyirik ki, biz çalışırıq ki, hər gün hər damaq zevqinə uyğun, təkrarı olmayan kokteyl hazırlayaq ki, siz də həvəsə gələsiniz. Qalxasınız, bu kokteylləri hazırlayıb içəsiniz. 1-2 ədəd alma şirəsi, 1 ədəd kivi, 1 ədəd banan. Bunların şirəsini çıxardıqdan sonra blender vasitəsilə qarışdırırıq və bizim çox ləzzətli kokteylimiz alınır. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə Təbriz 128-də yerləşən Milli Marketə təşəkkür edirik. Bütün Gəncəmizə gələn qonaqlara və Gəncə sakinlərinə də məsləhət görürük ki, gedin alış-verişinizi Milli Marketdən edin. Çünki Milli Marketdə müştərilər üçün xüsusi endirimlər və hədiyyələr var. Bugünkü qonaqlarımız isə turş kəlmədi, ancaq ehtiyac da yoxdur. Heç mənim söhbətimdən sonra, sözümdən sonra deyəsən çox oldu hə, səhər-səhər. Bugünkü qonaqlarımız isə modellərdir. Bugün ölkəmizdə model biznesindən danışacaq. Deyirəm, qonaqlarımızı dəvət eləyək, sonra isə söhbətimizə davam edərik. Bir xanım qonağımız var. İstəyirəm, əvvəl xanımımızı dəvət eləyək, sonra isə bəylərimizi. Lala Hüseynova. Sabahınız xeyir, xoş gəlmişsiniz. Necəsiniz? Hamını salamlayıram. Sabahınız xeyirli, uğurlu olsun. Təşəkkür eləyirəm. Necəsiz? Necə gəldiniz? Yaxşı gəldik. Yorulmamısınız? Biraz var. Yorğunluq yoxsa yuxusuzluq? Yuxusuzluq da, yorğunluq da. Elə insan var ki, yorğun, yuxusuz olanda ona heç təsiri olmur. Elə insan da var ki, nə isə əhval ruhiyyəsi olmur, heç əsəbi olur. Sizə necə təsir göstərir? Yox, məndə hər şey əladır. Hə, fərqi yoxdur, hə? Yox. Yorğunluq öz yerində olmalıdır, yol gəlmişsiniz səhər-səhərdə. Ancaq bir az sonra doğrudan da özünüzlə hiss edəcəksiniz ki, sizdə bu yorğunluqdan heç bir əsər əlamət qalmayacaq. Buyurun, əyləşə bilərsiniz. Təşəkkürlər. Yasin Həzirə, model, buyurun.
Oy, necə sakit. Niyə bir musiqi vermirsiniz? Elə sakit. Sabahınız xeyir. Sağ olun. Salamlayıram hər kəsi, sabahınız xeyir olsun deyirəm. Xoş gəlmisiniz. Sağ ol. Siz də deyəsən yorğunsuz. Yox, sizdə yorğunluq yoxdur. Yox, məndə hər şey qaydasındadır. Hər şey qaydasındadır, hə? Hiss olunur. Xoş gəlmisiniz, əyləşə bilərsiniz. Elvin Bəhmənli. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Yaxşı. Yaxşı. Nedir? Əla, çox yaxşı. Əla. Ancaq elə bir çox biraz sizdə Elvin kimi əfal ruhiyyəniz biraz yerində deyil. Yoxsa elə təbiyyətən biləsiniz? Təbiətiniz yaxşıdır, hə? Təbiətiniz belədir. Mən özüm biraz aktiv insanam, pozitiv insanam. Ona görə də hardasa belə insanlarda biraz ruh olmayanda olur ki, insanların öz xasiyyətinə görə. Bəlkə bizdə də yuxusuzluqdan dəhəcə. Yuxusuzluqdan da ancaq adi belə deyilsiz, hə? Adi vaxtı necə olursunuz ki? Baxır atmosferə, həmin atmosferə. Aa, yəni ki, hələ o atmosferə düşməmisiniz, hələ o aroya düşməmisiniz. O aroya sizi salmaq üçün nə etmək lazımdır? Musiqi oldu, mən bayaqdan danışıram. Danışmaqdan ağzım qurudu ki, siz orada artıq atmosferə düşəsiz, hətta su içdim arada. Yəni, sala bilməmişəmsə, günah məndədir, uşaqlar, nə etmək olar? Əyləşin, bəlkə biraz sonra salarıq. Sizin atmosferiniz necədir, uşaqlar? Təşəkkürlər. Və Pərviz İsmailov. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiniz? Sağ olun, çox sağ olun. Siz necəsiniz? Əla. Siz ancaq hiss elədim ki, doğrudan da yaxşısınız. Biraz yuxusuzluq var. Yolda biraz dediyi güldü, ona görə yata bilmədik. Amma hər şey qaydasındadır, hər şey gözəldir. Hə, deməli, özünüz deyimiz, siz gülmüsünüz, yatmamısınız. Ümumiyyətlə, əyləşin. Elə əyləşin, okay. Yerinizdə danışaq. Sərbəst olun, elə bir çox yaxın əyləşdiniz. Biraz ara verin ki, yəni biraz sərbəstlik olsun. Biz siz niyə şərait yaradıram? Deyirəm, yuxusuz birdən yatarsın. Yox da, o dərəcədə deyil. O dərəcədə deyil, ancaq ayrılmadınız. Biraz ayrılın, xahiş edirəm. Xanım, siz də, mən özüm sizə şərait düzəldərəm. Ay, sağ olun. Hə, indi bu auranı yaratmaq üçün burada nə etmək lazımdır? Rəqs havası mı gəlməlidir, yoxsa necə? Əfval ruhiyyənizi nə qaldırır sizin? Qatarda dalaşmamısınız? Podiumda gəzmək. Podiumda gəzmək, gözəl. Onda kim başlayır birinci? Birinci mən özüm başlayım. Buyurun, onda lap yerinə düşər. İndi burada bizim modellər üçün lazım olan atmosferi Lala xanım yaradacaq. Yox, mahnusuz nədir? Buyurun. Kim? Gözlənilməz oldu, hə? Milli musiqi ilə gəzin. Mahnı xoşuma gəlmədi. Of, nə gözəl. Yo, ondan deyil, sadəcə olaraq biz öyrəşmişik ritmə uyğun yerməyə. Hə, ritmə uyğun yerməyə, hə? Podium musiqisi deyil, ona görə sizdə. Aha, yəni xüsusi... Əlbəttə, bəli, mən sizi çox yaxşı başa düşürəm. Yəni, biz hər kəs bunu bilir ki, doğrudan da ritmə uyğun hərəkətlərdir. Podiumun xüsusi musiqiləri var. Mən zarafat elədim sizinlə. Ruhdan düşürəm. Bizim də ritmimiz Azərbaycan. Hə, taç ansamblinin ritmi Azərbaycan ritmidir. Heç Azərbaycan ritmləri altında yerimirsiniz? Yox, bizdə olmur elə. Yox, olmur. Günah bizdə deyil. Yəni, xanım istədiyini etdi. Yox, Azərbaycan musiqisində yəni fəşin havası başqa olur. Yəni, ona görə... Modellik bizdə yaranmayıb. Ona görə də, yəni, onun ritmi də bizə aid deyil. Ola da bilməz. Yəni, fəşin havası tam bambaşqa bir şeydir, ona görə... Onda əyləşin, narahat olmayın. Verişimizin gedişatı boyunca sizə uyğun musiqilərimiz də gələcək. Sonra burada podiumda sizdə gözəl-gözəl yeriyəsiniz. Biz əlimizdən gələni etdik. Ruhdan düşməyə ehtiyac yoxdur. Çünki biz milli köhdə köhlənmişik. Bax, elə yeri gəlmişkən, bax, ölkəmizdə model biznesi nə dərəcədə ehtiyac var model biznesinə? Başlayayım istəyirsiniz? Hə, necə istəyirsiniz? Yəni, burada kim istəyir? Yəni, bir-birinizin söhbətinə müdaxilə edə bilərsiniz. Təbii ki, hər kəsə məlumdur ki, bugünkü gündə
Azərbaycan modeli biznesi çox zəifdir. Buna müəyyən qədər vaxt lazımdır, yəni o öz yerində. Hal-hazırda bizim modellərimiz bu sənətdən biznes kimi yox, yalnız hobbi kimi istifadə eləməyə məcburdur. Yəni buna bir sənət kimi baxan yoxdur, hə? Sənət kimi, Azərbaycan bizim ölkədə inkişaf edir. Səbəblərini indi açıqlayacaq. Səbəbi odur ki, yəni məsəl üçün xaricdə fabriklər var, firmalar var. Orada paltar dikilir. O həmin paltar çıxarılır, o podium göstəriş olunur, nümayiş olunur. Aha. Bizdə elə bir şərait yoxdur ki, həm paltar dikilə və yaxud kimsə ona dəstək ola, həmin paltarda nümayişə çıxardı. Bizdə o gərək hər şey kökdən başlayır da, başa düşürsünüz. Yəni elə bir şəraitdə yoxdur. Yəni məsəl üçün yoxdur bizdə. Hər şeyə sponsor lazımdır bu iş üçün, amma bizdə də sponsorluq anlayışı. Yəni bizdə öz brend paltarımız yoxdur. Yox, bizdə indi müəyyən qədər tanınmış gözəl modelyerlər var. Yəni həmin modelyerlərdən təkliflər gəlir. O da 3-5 olan modelyerlərdə onların da 95% demək olar ki, qadınlardır. Qadınlar da ki, ancaq çıxartdığı paltarlar gəlinlik və yaxud onun kimi bir şeylər olur. Orada ancaq qızlar. Hə, ona görə də bizdə bəy modellər çox azdır. Yoxsa niyə? Təkcə bəy yox, vəbsi modellik, yəni peşəkar modellik çox aşağı səviyyədədir. Yəni İstanbulda bugünkü gün geyim fabrikləri ümumiyyətlə o qədər çoxdur ki, məsəl üçün hər həftə sonu fashion week-lər olur. Yəni orada fashion week-lərdə yəni çox olur bizlərə nisbətən. Bizdə isə axırıncı dəfə mənim xatırladığım bir 2-3 ay bundan əvvəl olub. Yəni bu da model sənəti üçün yəni çox minus, yəni mənfidir bizim ölkəmiz üçün də. Amma mən fikirləşirəm ki, bir neçə ildən sonra yəni hər şey kimi, hər bir sənət kimi bu sənətdə inkişaf edəcək. Yəni bizdən keçsə belə, yəni bizdən sonrakı nəsillər bəlkə yəni Azərbaycanda. Yox, sizdən keçmiş olsa, deməli bu hələ çox uzaqda görsənir. Yəni çox güman görə bilərsiniz. Yəni belə siz götürəndə hələ gəncsiz, hələ nə yaşamısınız, nə görəsiz? Yəni siz hələ gələcəkdən belə şeylər arzulamayaq. Yəni arzulayaq ki, işıq yanan yer çox yaxındadır. Biz o işığı görəcəyik. Bugünkü vəziyyətdən danışırıq da, yəni ki, çox çətindir. Bəs necə işləyirsiniz? Bax necə çalışırsınız? Əgər belə bir şərait yoxdursa, geniş bir şərait yoxdursa, bəs necə? Bizdə əsasən bugünkü gün demək olar ki, seriallardan təklif gəlir, seriala çəkilirik, bədii filmə çəkilirik. Bəzi brend mağazinləri var, onların paltarlarını reklam eləyirik. Yəni belə o dərəcədə yəni yüksək səviyyədə deyil. O da gec olur, hansı ki o paltarlara reklam elədiyimiz. Yəni durub gözləmək olmaz da. Yəni bu kastinqlərin keçirilməsinin məqsədi odur ki, hardasa seriallara, filmlərə dəvət almaq üçün. Yoxsa məsəl üçün yeni modellərin... Ancaq iki şeydə əsas keçirilir. Bir seriallara aktyor yığmaq üçün, bir də yarışmalar keçirilir, yarışmaya qatılmaq üçün. Üzr istəyirəm, fasiləmizdən sonra bu haqda geniş danışacağıq. Təşəkkür edirəm, çox sağ olun. Bax, əgər Azərbaycanda bu qədər, məsəl üçün, gözəl xanımlarımız, bəylərimiz model kimi fəaliyyət göstərirlərsə, niyə çəkilişlər üçün başqa yerdən, xaricdən modellər dəvət edirlər? Bax, buna ehtiyac nədir? Yəni, agentliklərin az olması da buna böyük bir səbəbdir. Azərbaycanda agentliklər, model agentliklər çox azdır. Yəni, 4 ya 5 dənə. Onların da içindən 2-3-ü yəni, profesional şəkildə fəaliyyət göstərir.
əsas problem budur. Çünki məsəl üçün cavan modellərimiz var. Bizə məsəl üçün Facebookda digər sosial şəbəkələrdə yazırlar ki, bəs necə model ola bilərik, hara müraciət edək. Yəni onlar yəni bu dəqiqə yəni hara müraciət eləməklərini bilmirlər. Yəni bunun da səbəbi agentliyin olmamasıdır. Amma məsəl üçün İtaliyada, Milanda və yaxud Parisdə, İstanbulun özündə agentliklər belə deyək də 2-3 küçədən bir, yəni o qədər sıxdır. Yəni çoxdur. Ona görə də istəyən istənilən model olmaq istəyən bir şəxs yəni rahatlıqla əgər təbii ki onda o kriteriyaları varsa, yəni ora müraciət edib modelliklə məşğul ola bilər. Bax, müraciət eləyəndə bu ölçülərdən əlavə, ümumiyyətlə bu modelliklə məşğul olan insanda əsas hansı keyfiyyətlər olmalıdır? Çox vaxt, yəni düz agentliklərin özlərində, yəni seçirlər hər prinsipi var. Hər agentliyi məsəl üçün öz istəyini irəlisir. Elə var ki, 1.92 boyunda istəyirsə var ki, 1.85-dən yuxarı istəmir. Amma ümumi götürəndə modellikdə göz, karizma yəni önəmlidir, vacibdir. Çünki model öz əgər podiuma çıxırsa, bir pansa bir paltarı orada reklam eləyirsə, onu daha cəlbedici göstərməlidir ki, o onun geyindiyi daşıdığı üstündəki paltar müştəri üçün necə deyim, cəlbedici olsun. Baxışları daha boy olmalıdır. Bədən boy, ölçüləri bədən, o əlbəttə ki, standarta uyğun olmalıdır. Ancaq sözü bir bəli. Məsəl üçün boy qadınlarda 74, 73-74-dən yuxarı, kişilərdə 83-84-dən yuxarı olmalıdır. Kişilərdə boy nə qədərdirsə, məsələn 85-dirsə, çəki ona uyğun olaraq 12 ola aşağı olmalıdır. 75 çəki olmalıdır. 75 çəki olmalıdır. Qızlarda da, qadınlarda çəki nə qədərdirsə, boy nə qədərdirsə, çəki ondan 23 ola aşağı olmalıdır. Yəni belə açıqlamaq olar ki, bir də təkcə boy bədən əlavə üz quruluşunda da mütləq olmalıdır ki, üz uzun sov olmalıdır. Və yaxud uzun sov, imenlə üz uzun sov deyilsə, o üzdə kriteriya olmalıdır, model kriteriyalar. Xanımlarda, yoxsa həm xanımlarda, həm bəylərdə sümük çıxmalıdır, hə? Bəli. Fikir verin, mən bir boyum yoxdur, boyum olsaydı məndə sümük çıxır. Əslində siz fotomodel kimi yəni fəaliyyət göstərə bilərsiniz. Çox rahat bir şəkildə. Bax, indi fotomodellə modellər arasında nə fərq var ki? Fotomodel məsəl üçün boyu 1.70 boy orada önəmli deyil. Çünki orada podiuma çıxanda top model məsəl üçün boy önəmlidir. Çünki onlar podiuma çıxır bütün bədəni ilə bədənini ortaya qoymalıdır. Amma fotomodeldə əsas sifət olduğuna, sinema olduğuna görə onda boy o qədər də önəmli deyil. Amma kişilərdə orta hesabına 75-dən aşağı olmamalıdır. Qadınlarda isə 68-67-dən aşağı olmamalıdır boy. Amma podiumda isə 1.85-dən, 1.83-dən yuxarı olmalıdır oğlanlarda. Qadınlarda isə 1.75-dən yuxarı olmalıdır. Elvin, gəl qonaqlarımız üçün gözəl bir kokteyl hazırlayıq. Onda mən belə başa düşürəm ki, doğrudan da Azərbaycanda modellik etmək çox çətindir, hə? Əslində çətinliyi ondadır ki... Bəs biz burdan deyəcəyik ki, çətindir, artıq axın da dayanacaq ki, yəni ki, əgər burada çətinliklər varsa, nə üçün axın olmalıdır? Sosial şəbəkəni açırsan, hamı model olmaq istəyir. Hansısa bir insan əlinə fotoaparat götürüb, şəkil çəkir, fotoqraf adını qoyub. Baxırsan, boyu yoxdur, model görünüşü yoxdur, özünə model deyir, fotomodel deyir. İnsan bunları, mən belə şeyi görəndə əsəbləşirəm özüm. Yəni, standartlara uyğun gəlmədiyinə görə, yoxsa necə? Yəni, boy demək deyil ki, yəni podiumda yerişin olsun, xarizman olsun, yəni baxışın olsun. Bir şey var ki, məsəl üçün, çoxdur, yaraşıqlı olan da çoxdur, qəşəng qız da çoxdur. Amma fərq odur ki, peşəkar modellə yaraşıqlı oğlan olmaq başqa şeydir. Modellər var ki, heç 99% yaraşıqlı deyil. Amma kriteriyası model kimi və yaxud da peşəkarlığı başqadır. Yəni, nə qədər yaraşıqlı olursan ol, o modellə sən o iş barədə müqayisə eləmək olmaz da. Bayaq bir söhbət edirdi elə səhnə arxasında ki, məsəl üçün, mənə bir təklif gəlib, bu qədər müddətə, 2-3 saat ərzində bu qiymətə... Mən qiymət soruşdum. Mən dedim ki, bu qiymətədir. Mənə dedi ki, bəs bu çox baha, belə... Zəhmət olmasa mikrofona danışın, üzr istəyirəm. Yox, mikrofonu götürün. Hə, buyurun. Mənə o təklifi eləyəndə mən dedim ki, bəs qiymət budur da. Mənə dedi ki, sən çox baha deyirsən. Mən dedim ki, bax da, yəni mən bu qiymət deyirəm. Bayaq dedi,
Yəni model olmaq, olmamaq fərqidir. Yəni peşəkarla peşəkar. Mən deyir dediyi şey, mən bu qiymət deyirəm, o razı olmur, amma gedir o modelikdə anlayışı olmayana. Deyir, o pulsuz da olsa gedir çıxır ora. Yəni reklam çəkilişləri üçün, yoxsa nə üçün? Vapşi, yəni ümumiyyətlə. Məşhurlaşmaq. Hə, məşhurlaşmaq üçün. Bu da yəni bizim üçün minusdur. Ona görə də Lala xanım kimi məni də səbirləşdirir elə şeylər. Əslində mən çox sevinirəm. Sevinirəm ki, bizim ölkəmizdə də modellər inkişaf eləsin, modellik sənəti inkişaf eləsin. Mənə də çox, yəni bayaq qeyd elədiyim kimi, çox uşaqlar yazır, cavan oğlanlar yazır ki, necə model olmaq olar. Yəni bunu böyük məmnuniyyətlə çoxsun, yəni bazardan da cavablandırıram. Təbii ki, onların uğurlarına sevinirik. Bizim yəni Azərbaycanda bunun yəni səbəbi ola bilər ki, modeli biz yəni bunların inkişaf eləməyi, modeli sənətində inkişaf eləməyi deməkdir. Ancaq elə bir şey var ki, onlar insan bilməlidir də, yəni məndən model olar yoxsa yox. Mənə elə gəlir ki, peşəkar bir yol keçdikdən sonra bilməlidir. Çünki hər bir insanın elə bir ki, içərisində bir şey gizlənir. Onu biruzə vermək lazımdır, ortaya çıxarmaq lazımdır. Hansı ki, doğrudan da o xarizma var. Bax, səhnədə olan hər bir insan istəyir aparıcı olsun, istəyir aktyor olsun, müğənni olsun. Bizdə bir aktyoruq olmalıdır. Çünki biz onu göstərməliyik. Yəni, burada durub sual-cavab əsasında, yəni belə sakit yerimizdə durub danışdıq. Artıq bizdən tamaşaçılar da heç bir şey anlamayacaq, başa düşməyəcəklər. Əgər biz onları efir arxası yaşatmalıyıq. Yəni onlarda da yəqin ki bir aktyorluq olmalıdır. İstər model olsun, istər aparıcı olsun, yox, istər biz şəxsən təhsil almışıq. Aha. Biz 6 aylıq təhsil almışıq. Onun 3 ay model kimi podium yerişləri belə qalan 3 ayda aktyor kimi, yəni kamera qabağına keçirik, testlər yazırıq aktyor kimi. Yəni biz təhsilini almışıq. Yəni amma modelin buyur. Modelin yəni hər bir sənətin diplom olduğu kimi modelin də yəni bir növ diplomu onların portfoliosudur. Yəni modelin indiyə qədər məsələn hər hansı bir agentliyə müraciət edirsənsə, onların işləmək istəsən də səndən portfolionu yəni istəyəcəklər. O portfolio da nə deməkdir? İndiyə qədər gördüyün işləri, hansı bir mağazalarla işləmisən və yaxud indiyə qədər sənin gördüyün işlərin hamısının portfolioda şəkil olaraq portfolioda yerləşir və o portfolio modelin bir növ diplomu kimi. Yəni mən bu yəni özünü tanıtımı kimi. Hər bir bayaq sizin sualınıza cavab vermək istədim. Hər bir sənət çətindir. Yəni qıraqdan baxırlar ki, modeli asandır, nə var ki, yeriməyi belə. Amma modelliyin də özünə görə çox çətinlikləri var. Məsəl üçün biz dieta saxlamağa məcburuq. Yəni hər bir şeyi yemirik, yediyimizə yəni diqqət eləyirik. Bu da çox çətin bir şeydir. Təhriz saxlamaq mənə elə gəlir ki, indi artıq onun çətinliyi qalmayıb. İndi bilmirəm, bəylər üçün necədir? Xanımlar üçün artıq təhriz, gözünü yumub, yəni bu tərzə getmək olar. Artıq. Vallahi şəxsən mən 4 aydır stoldan yemək doyunca yeyib durmuram. O yaxşıdır. Yəni mədəniz dolunca deyil, gözünüz doyuncaya qədər yesəz, sağlam bir həyat tərzi keçirərsiz yəqin ki. Xüsusən var nələr yeyilməlidir? Mən şəxsən öz dietam deyim. Yəni yəni nə yeyirəm, nə içirəm. Yağlı biz demək olar ki yemirik. Bəlkə də mən yağlı 6-7 aydır yağ yəni görmürəm yeməkdə. Duzlu olmaz, şəkər olmaz. Yəni belə şeylərdən uzaq durmalı. Çünki onların hamısı insanı artıq ət verən, yəni insanın bədənində artıq lazımsız şeylər yəni əmələ gətirir. Ona görə biz onlardan uzaqıq. Yəni yeməyə qalsa qaynadılmış şeylər, yəni düyü yemək, qreska yemək. Məsələn hər bir şey qaynadıb yemək lazımdır ki, yəni onu qızartmayaq da, yəni yağ olmasın tərkibində. Mən yediyim bütün günü makaronlu, qaynanmış ətdir. Qreskadır. Bəs makaron necə? Makaron kökəltmir? Yox, makaron yaxsız qaynadanda bəli kökəltmir. Duzsuz, yəqin ki, çox az duzdan istifadə etmək lazımdır. Ümumiyyətlə, istifadə şey eləmirəm mən, yəni o çox çətin olur. Hərdən qonaqlıq olur bizdə, yeməyin üstündə, stolun üstündə çox gözəl yeməklər olur. Onun özümüzü saxlamaq çox çətin olur. Yəni bunun çətinliyi bundan ibarətdir. Yəni asan bir şey deyirəm, adı elə. Hər bir sənətin çətinliyi var. Ancaq belə götürəndə əgər səhnədə isə bütün onları qorumalıyıq, onlara fikir verməliyik. Bizdə vapşı çətindir. Azərbaycan mətbəxi evdə mamamız bişirir. Elə vəsində mənim mamamla sporum düşür yemək. Deyir, ye heç nə olmaz, ye yağlı quzu əti, kərə yağı, gəl bu xörəkləri yeməyəsən. Ancaq doğrudan da sağlamlığımız üçün istər biz efirdə olaq, istərsə də adi bir həyat sürən insan olaq, biz yeməyimizə, qidamıza düzgün fikir verməliyik. Bəs Lala xanım, siz necə qidalanırsınız? Bəylər yenə 10 kilo, boylarından 10 kilo çəki aşağıda olmalıdır. Xanımlar 20 kilo. Mən boyum 1.80-dir, amma çəkim 55 kiloqramdır. Bəs tum necə? Tum yeyirsiniz?
Yox, onun tərkibində var yağ var. Hə, tərkibində ancaq olan yağ o qədər də kökətmir, kökətmə gücünə malik deyil. Ancaq orqanizm üçün çox vacib yağlardan da az miqdarda yemək lazımdır. Yesəydi sizin üçün hədiyyəli tum verərdim. Yemirsiz, verəsi olmadım. Bax, arada bir yeyirik. Arada bir yeyirsiz, hə? Onda arada bir yediyiniz üçün, dördünüz üçün bir tum yetərli olar mənə elə gəlir ki, o da aramızda bir xanım, aranızda qoy deyim, mən də xanım amağa. Mənim payımı ayrı verin onda. Necə? Mənim payımı ayrı verin. Elə tək sizə verəcəm. Bəylər yemirlər, bəylər kökələrlər, bəylər analarının hazırladığı xörəyə yemirlər, mənim hədiyyə etdiyim altımı yeyəcəklər. Biz onda böləriyik. Əziz tamaşaçılar, yəqin ki siz tum ilə pəri saxlamırsınız. Tum ilə pəri saxlamağa ehtiyac yoxdur. Ara sıra bu ləzzətli tumları yemək üçün al tum almaq lazımdır. Çünki al tumlar hədiyyəlidir. Yaxınlaşırsınız hər hansısa bir iri marketə, al tumları alırsınız. Çünki al tumların içərisindən hədiyyə qazanacaqsınız. Televizor, soyuducu, soba, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan. Hətta 21 marta qədər bu al tumların içərisində avtomobil uduşları var. Sevgilinizə hədiyyə etmək istəyirsinizsə, bunların içərisində qızıl üzük də var. Gedin, alın, qazanın. Bugünkü al tumumuzu isə mən Lala xanıma hədiyyə edəcəm. Çünki bəylər tum yemirlər. Al tumları sifariş etmək üçün və ya qazandığınız hədiyyəni əldə etmək üçünsə, 055-874-7070 nömrələri sizin ixtiyarınızdadır. Buyurub həmin nömrələrə zəhv vura bilərsiniz. Buyurun. Aşağıdakı hədiyyələrdən də versəydiniz pis olmazdı. Bu da xanıma verməyin, hədiyyə verməyin. Bəs mən bunu nə üçün açıram? Nə üçün hazırlıqlı vəziyyətdə dayanmışam burada? Açıram ki, içərisindən çıxardığım hədiyyəni ilə burada qazanıb gedəsiniz. Ancaq artıq o qalır sizin qismətinizə ki, qonaqlarımız əgər buradan hədiyyəni mən oxuyum, yoxsa buyurun siz oxuyun, qoy mən... Mən də demək istəyirdim ki, biz tum yeməsək də hədiyyə görə. Hədiyyəyə görə tum yeməyə başlayacaqsa, yo, siz tum yemeyin, çünki kökələrsiz. Eşad Hazırlaş, gözəl bir musiqimiz gəlir. Kiçik xalça. Kiçik xalça, çox gözəl. Tumu mən burada saxlayıram. Gedəndə götürərsiniz, yol boyunca yeyərsiniz. Xalçanız isə bax buradadır. Xalçanızı da gedəndə götürə bilərsiniz. Sizin hədiyyəniz, qazandığınız hədiyyə bax buradadır. Bəs biz? Siz, siz də hələ baxarıq da, görək verilişin gedişatı boyunca özünüzü necə aparırsınız? Ondan sonra fikirləşərəm, görək sizə tum olacaq ya olmayacaq. Eşad, buyur, gözəl bir musiqi gəlsin. Musiqimiz gələnə qədər isə Elvin burada bayaqdan qalxıb, uşaqlar bir dəqiqə dayanın, ancaq kokteyli hazırlamayıb. Qonaqların boğazı quruyub, söyləmişəm ki, kokteyl hazırlayın, uzaq yoldan gəliblər. Qoy qonaqpərvərliyimizi göstərək, onlara gözəl bir kokteyl hazırlayaq. Rahatlanıblar artıq. Əgər kokteylimiz gəlməsə, bir az sonra yatacaqlar. Hansını hazırlayırsam? Birinci kokteyl, ikinci kokteylimiz. Hə? Su içmək lazım. İkincini hazırlayırsan, hə? Sən eləsən də, özün seçirsən, hazırlayırsan. Kokteylimizin hansı ki birinci hazırlayırıq tərkibi, bir ədəd portağal, bir ədəd naringi, iki ədəd alma, bir ədəd kivi, bir ədəd banandan ibarətdir. Bunların şirəsini çıxarıq, sonra blender vasitəsilə qarışdırıq və çox ləzzətli kokteylimiz hazır olur. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Təbriz 128-də yerləşən Milli Marketə təşəkkür edirik. Gəncəmizə gələn bütün qonaqlarımıza və Gəncə sakinlərinə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi məhz Milli Marketdə edin. Çünki Milli Marketdə xüsusi endirimlər və hədiyyələr var. Buyur, Eşad. Səndən mənə bir ömürlük xatirəm, məndən sənə nə qalacaq bilmirəm. Səndən mənə bir ömürlük xatirəm, məndən sənə nə qalacaq bilmirəm. Çəti birdən daş üstə daş bitirəm, niyə ışdı bu qalacı bilmirəm. Çəti birdən daş üstə daş bitirəm, niyə ışdı bu qalacı bilmirəm. Günlər mənə gül yazmağı yolu tut.
kim olacak bilmirəm. Bu sevgidə kim uduzdu, kim uddu, peşimanı kim olacak bilmirəm. Kim uduzdu, kim uddu, peşimanı kim olacak bilmirəm. Ay bu oyunda kim uduzdu, kim uddu, peşimanı kim olacak bilmirəm. Bu sevgidə kim uduzdu, kim uddu, peşimanı kim olacak bilmirəm. Ay bu hayatta kim uduzdu, kim uddu, peşimanı kim olacak bilmirəm. Hər halda oyuna ilk başlayan insan olacaq, hansı ki o da sonda uduzur, hə? Sevgi ilə oyun oynamaq olar. Əgər oyun oynasan, onsuz da uduzacaqsan. Kokteylləri hazırlayırsan, ancaq vermirsən. Bir gün qonaqlarımızın üstünə tökəcəm, sonra bir də mən kokteyl gətirməyəcəm. Buyurun, mənə köməklik eləyərdiniz. Kokteyllərinizi padnosu vermədiniz, bir kokteyl də gətirməliydim, axı çoxsuz. Buyurun. Yəqin ki, artıq özünüz seçəcəksiniz ki, kim hansı kokteyli içir. Ancaq kokteyl içə bilərsiniz də, yəni ki, kokteylin baxır tərkibində nə var? Tərkibində bayaqdan demişəm, eşitmirdiniz, mənə qulaq asmırdı, səhv belə çıxır ki. Mən danışanda bizim musiqiçilər kimi sizin fikriniz haradaydı? Üzr istəyirəm, yəqin istəyirəm. Yaxşı, əgər unutmuşsunuzsa, mən sizin üçün deyərəm ki, tam əminliklə biz iki cür kokteyl hazırladıq, hə? Elvinin başı orada işinə o qədər qarışıqdır ki, heç bizə fikir vermir. Mən kokteylin tərkibini deyəcəm, siz də bu model olmaq üçün... Siz deməmişsən də olar, mən yəni, təxmin edeyim, görüm, yəni mən dediyim kim var. Hə, olar, buyurun. İçində banan var məncə. Aha. Süd var, bir də feyxo var. Sən təsadüfən oradan görmədin ki? Yox, səhv deyirək, heç nə olmaz. Hamısın səhv edir? Hə. Onda siz davam edin. Hə, onda mən davam eləsəm daha yaxşı olacaqdır. Çünki bunun tərkibində daha ləzzətli, vitaminli tərəvəzlər var. Bir ədəd portağal, bir ədəd naringi, bir ədəd alma, bir ədəd kivi, bir ədəd banan. Bananı düz demişdi. Bunların şirəsini çıxardıqdan sonra blender vasitəsilə qarışdırırıq və bizim hər insanın damaq zevqinə uyğun gözəl, ləzzətli kokteylimiz hazır olur ki, hər səhər siz də oyanan kimi qalxırsınız, idmanınızı edirsiniz, sonra kokteylinizi içib bir duş alırsınız, sonra isə gözəl bir qəlyan etdikdən sonra gününüzə Ramiz elə gözəl başlayırsınız ki, istəyirsən səni nə qədər əsəbləşdirirlər, əsəbləşdirsinlər, hansı bir məsəl üçün xəstəlik keçirmiş insan olur, yəni ki, ətrafda indi məruz qaldığımız əsas xəstəliklərdən danışırıq ki, bu qrip hər kəsi tutur. Aha, yəni onu tutmayacaqsınız, çünki bu vitaminləri qəbul etdikdən sonra əhval ruhiyyəniz yüksək, özünüzdə bütün bu soyuğa qarşı davamlı olacaqsınız. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə Təbriz 128-də yerləşən Milli Markete təşəkkür edirik və şəhərimizə gələn qonaqlara, şəhər sakinlərimizə də məsləhət görürük ki, gedin siz də alış-verişinizi Milli Marketdən edin. Çünki Milli Marketdə xüsusi endirimlər və hədiyyələr var. Bu arada ikinci kokteylimiz də hazır oldu ki, 2 ədəd yaşıl alma, 1 ədəd kivi, 1 ədəd banan var tərkibində. Yəni də onu da içə bilərsiniz. Kokteyllər necə? Ümumiyyətlə kokteyl içmək olar, vitaminli kokteyllər. Çox az. Niyə? Bəs meyvələrin təsiri önəmlidir. Onu... Yox, meyvələrdən söhbət getməli. Yəni, əlavə ola bilər ki, yağlı bir şey kokteylin içində ola bilər. Amma belə çox vaxt yəni, problem olmur. Mən özüm mən çox vaxt öz hazırladığım... Mən çox istifadə edirəm kokteyl. Hə, mütləq lazımdır. Çünki mənə elə gəlir ki, bananı tək yiyəndə o kökəldir. Darçın əlavə eləmək lazımdır. Darçın doğrudan da bütün piyləri əritmək üçün çox gözəl bir ədvadır. Alma yeyirsiniz, darçın səpin yeyin. Sobaya qoyun, alma bişsin. Onun üzərinə darçını darçın belə gəzdirin, yeyin.
Darçın plovun üzərinə səpilən gözəl bir ətirli kiçik bəli, çox ləzzətli olur. Aha. Limon da belə sıxırsan, alma. Can, modelləri yeməyə qoymurlar. Mən də bura gətirmişəm. Burada bunlar üçün xörəkdən danışıram, darçından danışıram. Ancaq xeyirli olan bir şeylərdən danışıram. Fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Gülüm senin kucağında, lalalaydı dinmeye.
Təşəkkürlər, çox sağ ol. Doğrudan da sevib sevilmək böyük şərtdir. Çünki seviləndə insanın üzündən artıq hiss olunur ki, bu insan sevib sevilir. Bax, qeyd etdiniz ki, Azərbaycanda model biznesi doğrudan da zəifdir, inkişafı. Yaxın zamanlarda, yaxın gələcəkdə. Yaxın zamanlarda da olur. Ancaq gözlənilir. Mən üzr istəyirəm. Bəs beynəlxalq agentliklərlə müqavilə bağlayırsınız, əməkdaşlıq edirsiniz? Biz təsadüfən Elvin Bəhmənin o gün e-mail adresinə üzr istəyirəm. Buyurun. Elvin Bəhmənin e-mail adresinə baxdıq. Bir xəbəri yoxdur. Demək, Avropanın səhv eləmirəmsə 7-8 yəni belə güclü öndə gedən agentstvalarına təklif gəlib buna. Aha. Yəni özündə xəbəri yox idi. O gün təsadüf. Mən oradan bir sayt var. Dünyanın bir nömrəli model saytı da models.com. Oradan keçmişdim. Məni bəyənib götürmüşdülər də o sayta. Amma girib baxmırdım maillərinə ki, mənə kimsə maraqlanar deyir. O gün təsadüfən gördüm. Lala xanım da həmçinin bir neçə gündən sonra Türkiyəyə gedir. Müqaviləyə Türkiyədə işləyəcək. İnşallah. Ha, İnşallah. İşləyəcəm. Burada məni çox az-az görəcəklər. Səsim artıq Türkiyədən gələcək inşallah. İnşallah. Əgər biznes burada zəif inkişaf edirsə, niyə görə də bizim modellər gedib xaricdə, Avropada tanınmasın? Biz də fikirləşirik. Siz fikirləşirsiniz, yoxsa elə təklif gəlməyib? Siz üzr istəyirəm uşaqlarından, sizin sözünüzü kəsdilər, bayaq sualınızı tam başa düşə bilmədim, zəhmət olsa. Artıq mənim sualıma cavab verdilər ki, mən də söyləmək istəyirdim ki, xaricdə, məsəl üçün, hansısa bir digər bizim ölkə ilə əməkdaşlıq etmək fikriniz var. Özləri qeyd etdilər ki, Avropa ölkələri ilə artıq təkliflər gəlir. Bunun özü sevindirici bir haldır ki, biz siz niyə görə? Hər yerdə, məsəl üçün, Türk modelləri, Avropa modellərinin adı adlanır, belə modelləri, ancaq bizim modellərin adı çəkilmir. Bizim modellər deyəndə ki, səhv eləmirəmsə bir 10-15 gün bundan qabaq, mənə Türkiyənin 10 gün ərzində 3 dənə serialına təklif gəldi. Model kimi yox, tanınmış, aktör kimi. Tanınmış, yəni bu dəqiqə gündəmdə olan seriallardan təklif var. İnşallah fikirləşirəm mənə Türkiyəyə. Artıq Azərbaycanda da serial çəkilişləri gücləndirilib, yəni filmlərdir, reklamlardır. Vallahi, yəni gedirik, bəs burada necə? Burada da həmçinin necə modellik, elə də serial çox zəif. Həmi qanarar zəifdir. Həmi yox, indi biz siz çox... niyə görə? Yəni qanarar yox, aktyor kimi fəaliyyət göstərmək əvvəl, məsəl üçün, özünü göstərməniz lazımdır. Haradasa özünüzü yaxşı uyğun göstərmiş olsanız, təklifləriniz də daha çox gələ bilər. Əgər gənclərin bu qədər modelliyə axını varsa, onların onda axını nəyə lazımdır? Yəni, əgər şərait olmayacaqsa, onları qəbul etməklərdə, məsəl üçün, kastinglər deyirsiniz, keçirilir. Bu kastinglərdə hansı ki, aktyor kimi qəbul olunur, model kimi seçilir, aktyorluq üçün, reklam çəkilişləri üçün. Bir də insanda bilirsiniz niyə görə, sevdiyi, seçdiyi sənət olanda artıq maddiyyata fikirləşirsə, düzdür, maddiyyat lazımdır, bunu hər bir insan bununla razılaşmalıdır. Ancaq sənət göstərmək üçün, yəni onu biraz sonda düşünmək lazımdır. Təbii ki, bir şey deyim də, bizdə ən böyük problemlərdən biri də odur ki, bu modellik sahəsinə gələnlərin hamısı necə deyim, yaş gec başlayırlar, çox gec başlayırlar. Yəni o maraqlananların hamısı da ən azı ən tez başlayanı belə götürəndə 22-23 yaşından başlayanlardır. Amma Avropa ilə müqayisə edəndə Avropada görürsüz ki, bayaq da Pərviz İsmailov qeyd elədiyi kimi, orada agentstvalar və yaxud da model akademiyalar həddindən artıq çox olduğuna görə özləri də seçirlər. Aha. Amma orada başlayır modellik 12-13 yaşından, istər qız, istər oğlan. Yəni onlarda bir Amma bir şey var ki, orada üzr istəyirəm Elvin, bir şey var ki, orada rəqabət böyükdür. Çünki böyük ölkənin rəqabəti də böyük olur. İnsanlar çox olduğuna görə rəqabət də böyükdür. Rəqabət olan yerdə də artıq sənət Təbii ki, yəni hər kəs bir-birinə rəqabət, hər kəs bir-birinə rəqabət eləyə-eləyə nəticədə bu sənət qazanır. Yəni rəqabət əslində bir növdə yaxşı şeydir. İnsan özünü inkişaf elətdirir. Yəni biz ümid edirik seriallarda da, model sənətində də inşallah Yəni, təbii ki, bu mütləq olacaq. Yox, biz zaman, mütləq biz necə olacaq? Lazımdır. Əgər biz bugün deyirik isə, hələ bu yaxın keçmişdə deyil, uzaq keçmişdə olacaq. Yəqin ki, bu olmayacaq. Çünki əgər bu sənətlə, modellik sənətlə siz məşğul olursunuzsa, əlbəttə ki, haradasa da sizin də bir nə isə köməyiniz olmalıdır ki, bunu inkişaf etdirək. Yəni ki, biz siz niyə görə? Yəni, gedib hansısa bir Avropa ölkəsində bir model kimi orada özümüzü podiuma çıxaraq çox gözəl, çox layiqincə göstərə biliriksə, əlbəttə ki, biz o ürəyimizi, o canımızı, o sənətimizi
çəkilişi Azərbaycanda da qoymalıyıq. Haradasa Azərbaycan da tanımalıdır ki, biz haradasa çəkilişlər üçün xarici dövlətdən bir model gətirdiyimizə bizim belə bir tanınmış gözəl modellərimiz var. Gözəllik belə götürəndə bütün Avropa xalqlarından bizdə daha çoxdur. Standartlar da ki, belə götürəndə yəqin ki, standarta uyğun insanları dəvət edirsiniz. Kimin ki, əgər standarta uyğun çəkisi, ölçüsü uyğun gəlmirsə, siz demiş, xarizması yoxdursa, heç onu əvvəldən qəbul etməyəcəksiniz. O ki, qaldı yaşa, yaşın nə fərqi var ki? Düzdür, bəli, olmalıdır. Yəni, yaşın fərqi çoxdur. Ancaq əgər inkişafa doğru gediriksə, yaşı da bir tərəfə qoymalıyıq. Yəni, bunu da nəzərə almamalıyıq. Artıq, siz demiş, rəqabət başladıqdan sonra insanların bunu bir hobbi kimi deyil, sənət kimi bir qəbul etdiyindən sonra artıq müəyyən bir yaş həddi də olacaq ki, çox danışdım, hə? Buyurun, o yaş həddində də gələcəkdir. Cavab vermirsiniz ki, bax, bu qədər sol... Deyim də, mən sizə iki dənə şey, o birinci yaşla bağlı, yaşla bağlı dedim ki, yəni, adətən elə başlayır bəli. Avropada. Yəni, daha da elə bir təkmilləşdirirlər, yaş artdıqca, həm təcrübə, həm iş görürlər, hər tərəfli. O deməkdir, yaş çox oldu, az oldu. Bu dəqiqə dünyanın ən çox pul qazanan modellərindən biri David Gendi var. 40 yaşı, 40, hələbə ki, 40-dan da çox yaşı var, amma dünyanın ən çox iş görən modeldir, hal-hazırda da. Modeli sayəsində yaş önəmlidir. Yəni, düzdür. Yəni, başlamaq üçün yəqin ki, önəmlidir, yox, hə? Başlamaq üçün yox, başlamaq üçün önəmlidir. Çünki, məsələn, bu dəqiqə 19 yaşında səhv eləmirəmsə, yaşını deyirəm, Braziliyalı Francisco Lachowski var, modeldir. Yəni, 19 yaşına baxmayaraq, onun maliyyətləri həddindən artıq çoxdur. Amma bir yandan da baxanda David James Gandy, Elvin qeyd elədi kimi, Amerikada 40-dan çox yaşı var və o fəaliyyət göstərir. Hələ də Dolce & Gabbana'nın yəni, Victoria Secret modelləri də 28 yaşdan aşağı çox az. Ən məşhurları 28 yaşdan. Misal üçün, Adriana Lima'nın səhv eləmirəmsə artıq 33 yaşı var. Ən yaşda böyüyü orada 42 yaşı var. 42 yaşı var artıq. Dünyanın ən çox pul qazanan modeldir o. Səhv eləmirəmsə, Gisel olmalıdır o. Yəni, başlamaq üçün yaş həddi varsa, bitirmək üçün başlamaq üçün yaş həddi yoxdur. Yaş həddi yoxdur. Bəs birdən 40 yaşında bir insan gəldi deyib ki, o modeli yox, onun təbii ki, görünüşünə. Amerikadan, məsəl üçün, Amerikanın belə bir sloganı var ki, bizim üçün yaşın, stilin yaşı yoxdur. Əgər 40 yaşında sən cavan görsənirsənsə, glamur görsənirsənsə, təravətli görsənirsənsə, deməli sən 40 yox, lap 50 yaşında da belə olsan davam edə bilərsən. Biz yəni onu bayaqdan ona görə qeyd elədik ki, David James Gandy 40-dan çox yaşı var. Yəni üz siması tam fərqlidir. Yəni o yaşı vermək olmaz. Və bu dəqiqədə Amerikada yəni çox populyar bir modeldir. Mən üzr istəyirəm Pərviz. Siz deyirsiniz bugünkü gün can qoyun bizdə də qalsın. Valla biz fakt bugünkü gün biz başqa bir işlə məşğul deyilik. Biz can qoyuruq bugünkü gün. Amma bu can qoyursan, qarşılığını ala bilməyəndə avtomatik Türkiyədən təklif gələndə biz can atırıq ki, çıx burdan. Çünki əziyyətin qarşılığını görməyəndə. Yox, yəni ki, mənə elə gəlir ki, heç kim əks durmaz sizin çıxıb haradasa başqa bir Avropa ölkəsində çıxışınızsa. Əksinə bu sevindirici bir haldır ki, niyə görə xaricdən biz dəvət edirik? Yəni bizim hansı ki çəkilişlərimiz olur? Niyə də bizim modellərimiz dəvət almasın? Çəkimlərə, seriallara. Elvin dedi ki, bir məsəl üçün təklif gəldi. Mən dedim, yəni sunma dedim, bu qədərə gəlirəm reklam çəkilişinə. Onlar qəbul eləmədi, getdi qeyri peşəkar çəkdi. Yəni bizdə fakt bugünkü gün budur. Artıq nəticəsi göz qabağında olacaq. Onun da nəticəsi göz qabağında olacaq ki, insanlar baxan kimi yerindəcə görəcək ki, burada artıq qeyri peşəkarlıq var. Yox, pulsuz olar, pulsuz çox çəkilişə getmişik biz. Yəni bu iş elə biz də lap əvvəl başlayan təcrübə üçün, məsəl üçün. Nə olur olsun, elə bir təcrübə yox. Bir müddət deyirlər adın üçün işlə, sonra adın sənin üçün işləsin. Aha. Biz onu bilirik. Siz artıq adınız üçün işləmişsiniz, indi adınız sizin üçün işləmək vaxtına gəlib çatmışsınız. Mən 20 yaşım var, ardısı 17 yaşımdan demək olar ki, modeli, 3 ildən biraz çox olar ki, modelləyirəm. Eyni zamanda Pərviz 5 ildən çoxdur bəlkə də modelləyir. Bəs siz özünüz necə başlamışsınız, var 3 il bundan əvvəl? Mən ən birinci universitetə elə daxil olmuşdum. Daha doğrusu universitet imtihanını verdim, qəbul oldum. Şəhərdə alış-veriş edirdim, shopping. Paltar aldığım yerdə mənə baxdılar, bəyəndilər. Tanımış hansısa bu dəqiqə tanımış firmalardan biridir, adını çəkməyəcəm. Aha. Oradan bəyəndilər, çağırdılar ki, bəs belə də sizi bir model kimi çəkmək istəyirik. Mən ona qədər heç fikirləşirdiniz, məsəl üçün, model olasınız, model kimi çalışasınız, yəni bu fikirdə heç olmamışsınız. Belə... Siz niyə? Xanımlar adətən ayna qarşısında çox dayanırlar, haradasa özlərində olanı artıq aynada görürlər. İndi bəylər, yenə də heç bəyləri də artıq aynanın qarşısından çəkə bilmirik, yəni bizlə bərabər ayna qarşısında dayanırlar. Yəqin bilirsiniz də bunu, hə? Bəli. Xəyal eləyirdim, amma fikirləşmirdim ki, yəni olar.
Bizde de öyle oldu. Pis baxırdılar bir müddət. Yani model manken deyəndə hamın beynində bambaşka bir şey təsəvvür edir. Biz təzə başlayanda məsəl üçün mən özüm də şəxsən belə çəkinə-çəkinə deyirdim ki, hardasa mən bu işlə məşğulam. Amma indi son 1-2 ildir ki, hamı belə fəxrlə də, yəni mən modeləm. Bu işə belə yəni pis baxmaq söhbəti yəni belə mənə çatmır, bu qeyri tolerantlıqdır. Yəni bu sənəti başa düşməyənlərdir bu işə pis baxmaq. Bayaq ki sözünüzə görə də bunu qeyd edə bilərəm ki, beynəlxalq yəni hansısa bir başqa ölkələrdə fəaliyyət göstərmək bu bizim ölkəmizə əksinə plusdur, yəni müsbətdir. Çünki hansısa bir beynəlxalq yarışlarda bizim yəni tanınmış modellərimiz də var, siz də tanıyırsınız yəqin ki, onlar bizim yəni ölkənin adından orada yarışda iştirak edirlər və bu bizim əksinə bizim ölkəmizə müsbət aldı. Bəli, əlbəttə. Yəni burada da ancaq zaman lazım mən belə düşünürəm. Çünki geyim fabrikləri açılmalıdır, agentliklər artmalıdır, yəni inkişaf üçün. Əsas mən fikirləşirəm ki, agentliklərin çox olması, bu zamanı qısalda bilər. Çünki hər hansı bir model olmaq istəyir, mən nə edeyim, hara müraciət edeyim, yer tapmır. 3-4 dənə agentlik var. Onların da məsəl üçün deyir ki, bizim modellər çoxdur, bizə ehtiyac yoxdur. Bu gənc model olmaq istəyən və ya qadın və ya kişi olan və ya qız qalır ortada, bilmir ki, müraciət eləsin. Yazır sosial şəbəkədə ki, flankəsov model və ya foto model. Yəni buna məcbur əminlər. Bəylərin sinəsi doludur. İmkan vermirlər ki, Lala xanım hazırlaşır ki, danışmağa. Artıq bəylərdən imkan yoxdur ki, xanım da öz fikirlərini bildirsin. Siz bilirsiniz, hamı Fashion TV kanalını yaxşı bilir, xarici. Orada siz də həmin kanalda çıxdınız. İlk Azərbaycanlı xanım. Bəli, orada Azərbaycanı təmsil edən ilk Azərbaycanlı xanım mən olmuşam. Bu yaxınlarda oldu, 3 ay əvvəl bundan qabaq oldu. Fashion TV-də Miss Fashion gözəli seçilirdi. Mən orada top 10-luğa düşdüm, Miss Glamour adını aldım. Burada da iştirak elədiyim konkurslar az olmayıb. Miss Azərbaycan turlarında, Miss Eurovision, Miss High Life-da ikinci yerin sahibi və bu gördüyünüz tacı da orada verdilər mənə. Belə hələ uğurlarım davam edir. Baxmayaraq ki, çox az müddətdir. Bunların içində ən az, deyəsən, bir ildən çoxdur. Bir ildə, hə, başlamışsınız. Amma uğurlarım çox olub. İlin 2014-ün ilin top modeli, ilin cazibədar modeli mükafatlarını aldım. Belə. Və məni bu yerə gətirib çatdıran, bu həddə çatdıran Mübariz Allahverdizadəyə buradan dərin təşəkkürümü bildirirəm. Biz də qoşuluruq. O bizə həm dost, həm də müəllim olub. Bax, görürsünüz, xanım necə danışdı. Xanım o qədər belə özünə inamla danışdı ki, həm də uğurları sizdən çox olub. Deyəsən, xanımlar daha qoçaqdır bəylərdən. Fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Thank you.
Təşəkkür edirəm Meşad, çox sağ olun və bütün ekran qarşısında əyləşən bizim tamaşaçılara məsləhət görürük ki, hər bir insan hədiyyəni sevir. Hədiyyə qazanmağınsa ən asan yolu altumlardır. Gedirsiniz, hər hansısa bir iri marketə yaxınlaşırsınız və altum alırsınız. Çünki bu altumlar iri dənələnmiş, xüsusi keyfiyyətlərlə hazırlanmış altumların paketləri içərisində böyük hədiyyələr var. Televizor, soyuducu, soba, xalça, saç tüləyən, saç qurudan fen, elektrik çaydan, digər məişət avadanlıqları 21 marta qədər əgər avtomobil qazanmaq istəyirsinizsə, o da bax altumun içərisindədir. Sevgilinizə hədiyyə etmək istəyirsinizsə, altumun içərisində qızıl üzük də var. Gedin, alın, qazanın. Altumları sifariş etmək istəyənlər və ya qazandıqları hədiyyəli əldə etmək istəyənlər üçünsə 055-874-7070 nömrələri sizin ixtiyarınızda və aktivdir. Buyurub həmin nömrələrlə əlaqə saxlaya bilərsiniz. Buyurun Yasin bəy. Sözünüz, Lala xanım, siz davam etmək istəyirsiniz. Buyurun, sizinlə başlayaq, sonra Yasin bəy sözünü deyər. Onu deyirdim. Bizi bu ərsəyə gətirən Mübariz müəllim olur. Aha. Mübariz Allah verdi sayda. Mən özüm High Life Fashion Akademiyasının tələbəsi olmuşam. Aha. Mən də təhsil almışam. Mübariz müəllim özü bura gələ bilmədi. Hə, gəlməli idi. Biz onu gəlməli da gözləyirdik. Səhhəti ilə bağlı. Səhhəti ilə bağlı problem çıxdı, o bura gələ bilmədi. Yəqin mən buradan... ki, izləyir, buradan salamlarımızı çatdırırıq. Biz də sağ ol. Mütləq izləyir, çünki siz buradasınız. Buyurun, Lala xanım. Mən buradan üzümü tutub, hansı kamerada? Hansı kamerada ışıq yanırsa o kamerada. Operator işarətdir. Tamaşaçılara demək istəyirəm ki, kim özünə güvənirsə, model kriteriyalarına uyğundursa, görünüşü, özünə əmin olan Miss High Life Fashion Akademiyasına müraciət eləyə bilər, buyura bilər, təhsil ola bilər o da. Yəni, əgər, buyurun Yasin bəy, deyim, mən sualım olsa çoxdur deyəcəm. Mən də həmsini qatılıram Lala xanıma. Yəni, mən bugünkü gün demək olar ki, bütün uğurlarımı Mübariz müəllimə borcluyam. Yəni, o mənim müəllimim də bir sözlə. Və siz reklamdan öncə bildirdiniz ki, Lala xanımın uğurları sizdən çoxdur. Bəli, çünki demək olar ki, Azərbaycanda yarışmaların 99% xanımlar üçün olunur. Yəni, bəylər üçün bugünkü gün dünya səviyyəli yarı podium yarışma belə yoxdur. Və birdən olur, bəzi təşkilatçılar var. Bir də görürsən, Facebookda paylaşdı, nə bilim, Mr. Azərbaycan, Mr. nə bilim nə. Keçirirlər, güya ki, castingdir. Seçimlər heç nə olmur. 10 gün sonra bir də status paylaşırlar ki, filan kəs o filan kəs seçildi və biz onu götürüb gedirik filan ölkəyə Azərbaycanı təmsil eləməyə. Yəni, bugünkü gün bizdə Azərbaycanda vəziyyət budur. Yəni, özünüz düşünün də, casting olur, heç kim bilmir harada oldu, necə oldu. Qeyd edeyim ki, çoxsu da Azərbaycanda yerləri pulla alırlar, birinciliyi. Çox ədalətsizliyi olur burada. Elə mənim buradan getməyimə də səbəb odur. Yəqin ki, yox. İndi qoy mən belə deyim də, siz lap baltalayırsınız, ancaq baltalamağa ehtiyac yoxdur. İnkişafdan danışırıq. Gəncləri çağırırsınız, özünüz də belə mənfi fikirlər söylüyorsunuz. Bunu necə başa düşək? Yox, biz, yəni artıq siz niyə bir dediyinizlə ikinci dediyiniz uğur üzr istəyirəm. Mən sözümü deyim, sonra siz davam eləyərsiniz. Siz bu uğuru Azərbaycanda qazanmısınız. Yəni bu uğuru qazandıqdan sonra siz Türkiyəyə dəvət almısınız. Siz əgər bu uğuru qazanmasaydınız, siz necə dəvət ala bilərdiniz? Və necə burdan siz çağırış eləyib, siz dəvət eləyirsiniz gəncləri? Hansı gənclər gedə bilər? Heç bir gənc gedə bilməz. Biz şirkətə dəvət eləyirik. Şirkətə, əgər o şirkətin nailiyyətləri görməyəcəklərsə, hansı insan gedə bilər? Məsələn, Elvin bizim standartlara uyğun gələn... Elvin, boyun neçədir? 1.82. 1.82. Xanım, o yarışmaları hər hansısa bir təşkilatçı keçirdir. Aha. Amma yəni, o yarışmaları keçirən təşkilatçılardan biz danışmırıq. Bugün siz buradasınız. Siz deyiniz, yetərli uğurumuz yoxdur Lala kimi. Hobbi deyil, biz bunu sənət kimi insanlara tanıtmaqdan danışırıqsa, doğrudan da ən yaxşısını tanıtmalıyıq. Mən sizin tərəfdarınızam. Siz hansısa bir xarici ölkədə gedə bilərsiniz. Ancaq siz orada Azərbaycanı təmsil edəcəksiniz. Azərbaycan adından çıxış edəcəksiniz. Biz də həmin podiumlara, həmin çıxışlara, həmin seriallara siz
varsınız diye bakacağız. Bu sevindirici haldır. Ancak ben yani ki bir insan olarak hiç vakit yani öz milletimin öz neyse bir şeyini bak bu derecede demeyine hiç kime reva görmürüm, hiç kime de məsləhət görmürüm. Çünkü biz deyiriksə, biz evvel bizdiğimizi bildirmeliyik, özlüyümüzü bildirmeliyik. Sonra ise biz diye gidip hardasa mesela şu bayrağımızı kaldırıp Azerbaycanlı olduğumuzu yetirmeliyik. Bak yetmişsiniz, siz bir Azerbaycanlı hanım kim orada çıxış edəcəksiniz, hə? Biz bu da bunu inkişaf etdirməliyik. Əgər gənclərin axını varsa, buna maraq varsa, biz həvəsləndirməliyik. Bunu bir sənət kimi tanıtdırmaq üçün hər birimiz əlimizdən gələn hər bir şeyi etməliyik. Müsabiqələr var indi. Yəni ki, gənclər üçün çox gözəl bir 10 il bundan əvvələ qayıdaq. 10 il bundan əvvəl bir model kimi tanınmış xanım modeli baxaq Azərbaycanda. İndi baxaq. Siz özünüz də qeyd etdiniz ki, indi daha inkişaf edib, daha gözəldir, daha gözəl bir şərait var. Üzr istəyirəm, qeyd eləmək istəyirəm ki, mən sizin fikrinizə tam razıyam. Azərbaycanda mənim fikrimcə yetərə qədər ədalətli yarışmalar var. Düzdür, bəziləri ədalətsiz ola bilər, ancaq ölkəmizdə yetərə qədər ədalətli yarışmalar var. Burada təşkilatçılara da öz təşəkkürümü bildirirəm öz adımdan ki, cavanlara, yəni model olmaq istəyən gənclərin yolunu açır. Yəni hər hansı öz fikridir. Mən öz fikrim budur ki, hər hansı mən özüm hansı bir agentliklə işləmirəm. Yəni müəllimim olmayıb belə deyim. Mənim modelliyə gəlməyim səbəb, mənim dostlarım dedi ki, səndə o kriteriyalar var, məncə bəli, gedin, ged özü bilsin. Yəni ondan sonra mən bu fikrə gəldim. Mən burdan kimisi harasa çağırmıram, yəni hansı agentliyə gedin, hansı agentliyə gedin. Ancaq belə deyə bilərəm ki, internetdən araşdırıb, bəli, daha ciddi məşğul olan agentliklərə müraciət etsinlər. Yəni onlar internetdə hər bir şey yazılıb, yəni bugünkü gündə hər bir şeyi internetdən öyrənmək olar. Hər hansı bir agentliyin səhifəsinə daxil olub, onlar haqqında yəni, ətraflı məlumat almaq olar. Biz agentliklər az olur. Çox vaxt uşaqlar İstanbuldakı və ya Türkiyədəki, başqa ölkələrdəki agentlikləri çox vaxt buradan qeydiyyatdan keçirlər, onlayn qeydiyyat edirlər. Amma sözümü nəyə gətirmək istəyirdim, yadımdan çıxdı sözümdə. Agentlərin elə çoxsu olur ki, yəni vəd verirlər, ancaq onları yerinə yetirmirlər. Yəni o dərəcə, o mənada ədalətsizlik. Hər yerdə olur. Yəni bəli, ədalətsizlik özündə doğrudan da bütün Avropa ölkələrində də olur. Sadəcə bilirsiniz niyə bu çətinlikləri aşmaq lazımdır. Heç kəs gözünü açıb asan bir şeyə çatmır. Hər bir insanın, mən bunu hər zaman qeyd edirəm ki, çünki bizim verilişimizə əsasən sənətlə məşğul olan insanları dəvət edirik. Onsuz da bu sənəti olan insanlar, çoxdan başlamış insanları hər kəs tanıyır. Onlar artıq məşhurdur. Biz yeni başlayan insanları, hardasa sənətini göstərmək istəyən insanları həmişə dəvət edirik ki, gəlin burada bizimlə bərabər öz sənətinizi göstərin, öz sənətinizi nümayiş etdirin. Bugün də məqsədimiz odur ki, doğrudan da artıq hansı səhifəyə girirsən gir, gənclərin buna meyli var. Bax görürsən ki, doğrudan da yaraşıqlı gənclərimiz var. Uyğun gəlsə də, gəlməsə də ən azından özlərini sınamaq istəyirlər. Yəni bunun özü böyük bir şeydir. Sınaqdan keçirlər, artıq onları başa salırlar ki, bu standartlara uyğun deyilsiniz. Ancaq biz burada oturub desək ki, məsəl üçün burada inkişaf yoxdur. Bax, seriallara məsələn dəvət alsaz. O serialda hansısa bir obrazı götürük. Doğrudan da hər hansısa bir serialda insan özünün bir obrazı olur. Seçir, o obraza görə də həmin seriala baxır. Dəvət alanda artıq siz obrazı yaratmağınız sizin özünüzdən asılıdır ki, peşəkar yaradacaqsınız ya yaratmayacaqsınız. Təbii ki, ədalətsiz deyəndə mən onu nəzərdə tuturdum ki, hər yerdə var. Yəni bəli, bu ölkəmizi yəni bu qınaq obyektinə çevirmək məncə mənim də sözüm canı oydu ki. İcazə ver, zəhmət olmasa. Yəni ölkəni qınaq obyektinə çevirmək məncə çox bilmirəm nə dərəcədə düzgündür. Yəni ədalətsizlik hər yerdə var. Bəli. Ancaq bizim ölkəmizdə yetərə qədər ciddi şəkildə məşğul olan yarışmalar da var. Son vaxtlarda daha da artıb. Yəni bunlara ancaq təşəkkür yəni bildirmək lazımdır ki, təşkilatçılara ki, cavanların yolunu açır. Seriallar da mən fikirləşirəm ki, bu yaxın zamanlarda inkişafı yəni məncə böyüyür. Çünki əvvəl bir 5 il bundan əvvələ qədər yəni siz özünüz də bilirdiniz ki, bizim seriallarımız yəni o qədər də uğurlu deyildi. Ancaq dövlətimizin yəni ayırdığı vəsait sayəsində seriallarımız da artdı və yəni bilirsiniz, serial çox olmalıdır ki, yəni əgər bu o yol var. Yəni o yolu keçib təcrübə qazanandan sonra hər bir ölkədə, Türkiyədə yəqin bilirsiniz ki, köhnə kanallar, seriallar. Bəli. O indiki nə qədər fərq var. O vaxtı məsəl üçün dəqiq ilini bilmirəm, ancaq ilk serial onda çıxanda çox uğursuz alınmışdı. Amma indi fikir baxırsınız ki,
nə qədər seriallar var, nə qədər də uğurlu seriallardır. İnsanlar dəyişir, texnika dəyişir. Yəni bu yolu keçmək lazımdır, bu təcrübəni yaşamaq lazımdır. Əgər bizdə də bu inkişaf indi, yəni serial çəkilişi indi başlayıbsa, doğrudan da bir neçə ildən sonra biz də bunun fərqini görəcəyik. Doğrudan da görəcəyik ki, nə qədər fərq var. O da gözəl bir əlamətdir ki, artıq fərqini görürsən. Görürsən ki, irəli gedirik. Geridənsə irəli gedirik. Bu modellik sənəddə necə ki, təzə-təzə başlayıb deyəndə neçə illərdir başlamasına baxmayaraq, artıq daha da inkişaf edib. İnsanlar bunu qəbul etməyə başlayıb. Ona görə də artıq... Nadirə xanım, siz bayaq məni düz başa düşmədiniz. Mən gəncləri buradan səslədim, çağırdım təhsil almağa. Amma söhbət mən söz açdığım... Yəni deməyim odur ki, konkurslar keçilir, gözəllik müsabiqələri. Onlar o yerlər pulla satılır. Haqsızlıqlar olur. O hər yerdə var. Gəlin bunu qəbul eləyək. Doğrudan da o hər yerdə var. O tək Azərbaycanda deyil. O hər yerdə. Hər şey sponsora bağlıdır. Sponsorun varsa dörtlü olur. Deyək başlayaq. Hər yerdə üç dörtlü olur. Məsəl üçün elirlər ki, yəni bilmirlər. Amma bilmədiyi çox şeylər var. Vəziyyətdir. Açıq-aşkar bütün şeylər reklamı olunur. Bu tam ki bu şeydir. Heç bu Yasin bəy dediyi üçün 10 gün sonra 10 gün də çəkmir. 2 gün, maksimum 3 gün. O bizə də xoşdur, inansın. Əlbəttə heç kəsə xoş olan bir hal deyil. Mən əslində mən bir söz deyim, mənə heç bir yarışma maraqlı deyil. Nəinki Azərbaycanda, ümumiyyətlə dünyada heç bir yarışma mənə maraqlı deyil. Çünki peşəkar modellər heç vaxt yarışmayla tanınmıyor, heç vaxt. Heç bir o yarışmadan çıxanda... Özləri sizi axtaracaqlar, necə ki axtarırlar, tapırlar, dəvətlər alacaqsınız, çəkilişlərə gedəcəksiniz. Avropada best model necə seçilir? Türkiyədə, bizdə və yaxud Rusiyada necə seçilir? Avropada best modelu ildə, məsəl üçün, işləri ilə, jurnal çəkilişləri ilə, kataloqlar, plakat və yaxud podiumlarla, fashion şovları ilə onları üst-üstə gəlirlər. O işlərinə görə, bütün il boyu gördüyü işlərə görə modeli best model seçilir. İlin ən yaxşı modeli seçilir. Amma bizdə necə seçirlər və eyni zamanda türklərdə bizdə də türklər modeli yox. Bir az, biz sizə görə, yəni ümumiyyətlə başlamayır. Elə bir şeylər var, başlayacaqdır. Yəni biz sizə görə başlayacaqdır. Başlamayacaqsa onda siz modelliyə ümumiyyətlə atın. Mən sizdən razıyam. Müəyyən yolu var. Onu keçmək. Yəni uşaqlara o boş şeydir. Yəni peşəkar model heç uşaqlar çox ümidsiz danışırlar. Peşəkar model heç bir yarışmaya ümid eləmir. Yarışmadan çıxan heç kəs heç vaxt model ola bilməz. Çünki o yenə deyirəm Avropa ilə bizi müqayisə edəndə müqayisə etməyə ehtiyac yoxdur. Yəni inkişaf edəndə, etmək şey lazımdır. Yox. Onun üçün də o yəni model ola bilməz. Təşəkkür edirəm. Çox sağ olun. Söhbətimizə şirinlik qatmaq üçün üçüncü kokteylimizi hazırladıq. Deyəsən, artıq birinci kokteyllərimizdə içmisiniz. Hansı ki tərkibində 2 stəkan süd, 1 ədəd kivi, 1 ədəd portağal şirəsi olacaq. Bunu qarışdırdıqdan sonra bizim ləzzətli kokteylimiz hazır olur. Hər səhər siz də çalışın ki, doğrudan da gününüzə yaxşı başlamaq istəyirsinizsə, bir ləzzətli kokteyl içəsiniz. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhər Təbriz 128-də yerləşən Milli Marketə təşəkkür edirik. Gəncəmizə gələn bütün qonaqlara və Gəncə sakinlərinə də məsləhət görürük ki, gedin məhz alış-verişinizi Milli Marketdən edin. Çünki Milli Marketdə müştərilər üçün xüsusi endirimlər və hədiyyələr var. Hədiyyə qazanmaq əgər istəyirsinizsə... İmkan vermirsiniz ki, sözümü bitirin. Bunun da ən asan yolu altumlardır. Siz həm Milli Marketdən, həm də bütün iri marketlərdən altum əldə eləyə bilərsiniz. Altumlar hədiyyəlidir. Bu kiçik paketlərin içərisində böyük hədiyyələr var. Soyuducu, televizor, DVD, soba, xalça, saç qurudan, saç tüləyən fen, ütü, elektrik çaydan, digər məişət avadanlıqları, avtomobil həvəskarları. Əgər avtomobil qazanmaq istəyirsinizsə, 21 marta qədər bax altumlar... İçərisində avtomobil də var. Gedin, alın, qazanın. Sevgilinizə hədiyyə etmək istəyirsinizsə,
bir də qızıl üzük var. Qızıl üzüyü alın və sevgilinizə hədiyyə edin. Sifariş etmək üçün isə və aldığınız hədiyyələri əldə etmək istəyirsinizsə 055-874 nömrələri aktivdir. Buyurub həmin nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bizim isə fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Yar gərək yar ol qeydinə, qala yalvara yalvara, bir nazirə qol boynuna, sala yalvara yalvara. Yar gərək yar ol qeydinə, qala yalvara yalvara, hər dənizimi şöylünü, ala yalvara yalvara. Yara yalvara yalvara, qaldım yalvara yalvara, yarma yalvara yalvara, qaldım yalvara. Təşəkkür edirəm Yaşar, çox sağ ol. Deyirəm, qayıdaq bizim yaş söhbətinə, elə yaşdan davam eləyək ki, bəs bəylərdə neçə yaşdan başlayıb, neçə yaşa qədər bitirmək olar? Yəni, onlarda da fərqi yoxdur, hə? Əsas görünüşdən asılıdır, yoxsa necə? Təbii ki, mən qeyd elədim onu, başlama yaş dəqiq deyil, bitmə də yaş dəqiq deyil. Çünki əgər bəyəq qeyd elədim ki, əgər sifətdə qlamurluq varsa, əgər siz hələ də modelliyə yarayırsınızsa, nümunə də gətirdi bəyəq buna, David James Kennedy. 40-dan çox yaşı var, yəni onun fərqi yoxdur, yaşın fərqi yoxdur. Amma normalda insanlarda 28-dən, 26-dan sonra bu sənəti tərk eləmə ehtimalları var. Çox modellərdə bilirlər ki, bu keçici bir sənətdir. Yəni yaşla bağlı olduğuna görə daha çox aktorluğa meyil göstərirlər, aktorluğa öyrənirlər. Özünüz də bilirsiniz ki, hər kəs də məlumdur ki, Türkiyədə hər manekenli və yaxud model əsas aktorluğa çalışır. Çünki modellik keçicidir. Buna bu dəqiqə populyar olan modelləri də tanıyırsınız. Əvvəl model olmuş, indi aktor olan modelləri də tanıyırsınız. Mən sizin Kıvan Satlıdoğ, Burak Özçivit, Çağatay Ulusoy kimi modelləri var ki, bunların əvvəl model Besmol birincisi olublar bunlar. İndi çox populyar və bazarlı aktorlar bu sənəti davam etdirirlər. Modellik keçici sənət olduğuna görə daha çox aktorluğu bizim özümüzdə də elə bir fikir var ki, yavaş-yavaş aktorluğu da bir yandan öyrənirik ki, o da gözəl sənətdir. Bu yaş öz dövrünü geridə qoyandan sonra seriallara keçid bizdə. Yəni, davam etmək üçün ən gözəl yol odur ki, artıq aktor kimi fəaliyyət göstərəsən. Biz elə başlayan kimi elə Yasin Həzriyə bir neçə təkliflər var, indi onu dəyərləndirmək istəyirik elə. Hansı ki, Türkiyənin məşhur, öndə gedən bir dəqiqə seriallarından təkliflər var, elə onunla bağlı. Mən hələ ki, təklif yoxdur, düzdür. Mən necə təklif yoxdur? Mən iştirak eləmişəm, ancaq çox qısa, balaca bir episodlarda, seriallarda. Hələ ki, şans verim, böyük bir rollar üçün. Təklif yoxdur, yoxsa hələ ki, özünüzü hazır görmüşsünüz? Açıq deyim ki, hal-hazırda mənə təklif yoxdur, hansısa bir serialdan ki, bu rol sənin üçündür. Düzdür, olub kastinglər olub, bəzi seriallar uğursuz olub, dayandırılıb, elələr olub, efirə getməyib.
onları çıxsa... Ancaq çəkilmisiniz? Yox, yox, çəkilməmişəm. Mənim kastinqlər keçirilib. Yəni ki, sadəcə, sınaq yəni, kastinqləri gəlməyib, olub. Yəni mənə yəni nə yalan deyim ki, mənə təklif gəlməyib. Ancaq belə özünüzü necə görürsünüz? Yəni bir aktyor kimi. Mən özüm aktyor kimi məncə, yəni istedadım var. Qısa bayaq da qeyd etdiyim kimi mən ancaq modellik hələ. Biz bu gün üzr istəyirəm Pərviz. Bugünkü gün də çəkilirik. Heydər Əliyev adına bədii film çəkilir. Bəli. Orada mən İranlı zabit, Ervin isə Rus leytenant. Rus leytenant rolunu. Mən mənfur oldayım. Mənfur oldasınız. Bəs dediniz ki, haz istəmirsiniz? Yox, istəmirəm. Yəni ki, daha çox modellik istəyirəm. Daha çox modellikdə dayanmaq istəyirsiniz və uzun müddət davam etmək istəyirsiniz, hə? Siz ancaq aktyorluğa keçmək istəyirsiniz də, sırf artıq bu sənətdə dayanmaq istəyirsiniz. Özünüz də buna artıq özgüvəniniz var ki, siz yəni mənim yaşım azdır da, vardığına görə mən hələ 20 yaşım var. Ancaq belə fərqlənmirsiniz, ha, qoyunu deyim. Yəni seçilmirsiniz bəylərdən, yəni eyni yaşıt görsənsiz. Bu da yəqin ki, haradasa bu düzgün qidalanmadı, düzgün çəkini saxlamaqdır. Bunların hamısı göstərir. Bu demək deyil ki, siz düzgün çəkiyə riayət eləmirsiniz. Sadəcə bəylər ona vaxtında etdiklərinə görə elə sizi qaydada qalıblar. Yəni dayanıblar. Yəni sən uğurlu olmamısan da biz uğurlu qalmışıq. Onu qeyd eləmək istəyir Tahirə xanım. Yox, onu qeyd eləmədim. Görürsüz, artıq araya sərinlik qatmaq istəyirlər. Hə? Yox, onu qeyd eləmək istəmədim. Doğrudan da düzgün həyat tərzidir, düzgün necə deyək, qidalanmaq da bu insana çox müsbət təsir göstərir və insanın artıq xarici görünüşündə bir üzə verir. Xasiyyət də çox önəmlidir. İnsanın nə qədər gözəl xasiyyəti olanda doğrudan da insan həm gənc xarici görünüşünə. Bəli, uyğun olmalıdır. Elə insan var ki, xarici görünüşünə baxırsan, ilk baxışdan müsbət təsir göstərir, yaxınlaşıb bir kəlmə ağzını açıb danışan kimi artıq o qədər mənfi enerji gəlir ki, onun bütün xaricində olan gözəlliklər çıxıb gedir. O, istisnalardır, istisnalar heç bir qaydanı pozmur. Bəli. Sizin belə işdə biz çox gözəl abu hava var, həqiqətən onu bayaqdan qeyd eləmək istəyirdim. Prosto sadəcə bəli, qeyd eləyə bilmədim. Səhər-səhər çox yüksək abu hava var məncə. Musiqici qardaşlarımıza da təşəkkürümüzü bildirirəm. Sizə də çox təşəkkürümüzü bildirirəm ki, tamaşaçılara bu gözəl abu havanı yaşadırsınız. Çox sağ olun, siz də var olun ki, yəni ikisinin sayənizdə də yəni gənclər axınacaq, axını olacaqdır. Haradasa İnşallah. Model kimi özlərini göstərəcəklər. Mən həmişə deyirəm ki, doğrudan da bizim xalqımızda nə isə başqa bir xarizma var ki, onlar diqqəti daha çox çəkirlər. Bunun üçün də özümüzü göstərmək üçün işləməliyik. Özümüzü göstərmək üçün də gözəl bir şərait var. Şəraitdən istifadə etmək lazımdır, ruhdan düşmək lazım deyil. Və davamında saat 14-də Sona ilə Muradın təqdimatında Yaşamaq Gözəldir verilişi yayımlanacaq. Görək onlar, onların yolunu gözləyən tamaşaçılar üçün nələri hazırlayıblar. Hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir Tacirə. Salam Tacirə, hər vaxtın xeyir olsun səni və studiyada olan qonaqlarını salamlayırıq. Bugün 14.00-da Yaşamaq Gözəldir nefində nələr olacaq? Sualına cavab tapmaq istəyən tamaşaçılarımız varsa diqqətli olsunlar, deyirik. Deməli, həm tibbi mövzumuz olacaq, həm də bir mülk mövzumuz olacaq. Söhbət nədən gedir? Valideynlər yaxın əyləşsinlər, övladlarının vitaminlə, belə deyək də, tam təchiz olub olmamasını danışırıq. Yəni, övladlarına vitamin lazımdır mı, lazım deyil mi, əlavə vermək? Bunu belə kör-küranə eləmək olar mı, olmaz mı? Həkimlər nə deyir, hansı hallarda lazımdır və hansı hallarda bunun əks göstərişləri var? Bu barədə danışacaq. Mövzumuzsa həm yəni maaş alanlara aiddir, həm istənilən bir xüsusi işlə məşğul olanlara aiddir, ya da böyünə olan insanlara aiddir və gələcəkdə təqaüdə çıxarkən biz bu proseslər necə olacaq, təqaüd necə hesablanacaq, bu proses necə aparılır, bu sistem necə işləyir, bundan danışacağıq. Olur ki, diqqətiniz bizdə olsun, bir çox suallara çalışacaq ilə canlı yayımda cavab verək. Bizim əlaqə telefonumuzsa 024-244-11-99-dur. Əgər istəsəz, suallarınız olsa, filmsə zəng edə bilərsiniz. Olur ki, saat 2 tamamda Region TV nəfərində görüşənə dək, ələlik. Sağ olun. Uğurlar. Deməli, hələ bugünə qədər bizim belə qonağımız olmamışdı. Yəni ki, səliqə səhman yaradan. Kokteyllərimizi bəyəndiniz. Əla. O qədər bəyəndiniz ki, Hafiz bəyə təşəkkür eləyirəm ki, yəni sıxıldı. Səliqə Səhman da yaratdı bu da. Ramiz sən deyilsən, orada gələrsən, kokteyli içərsən, tez qaçıb gedəsən, mən deyirəm ki, qonaqlar nə yaxşı bugün kokteyllərimizi içdi. Görürsən, içəndən sonra izi itirmək lazımdır. Ancaq bizim üçüncü kokteylimiz də hazırdır. Kim? Ancaq bu çox az alınıb. Aranızda artıq özünüz bölə bilərsiniz. Buyurun.
Və üçüncü kokteylimizin tərkibində Elvinə, Elvin, sənin işin necədir? Elə kokteyl deyib adını çəkirəm. Yenə qaldıra bilməyəcəyik hazırladığımız işi. Bəli, bəli, laqlıdır, təzəcək, biz bunu qaldırsaq, axacaq, tökləcək. Mənim əziyyətimiz hər dəli. Sabaha da bizim vaxtımız var. Sabaha da bizim də vaxtımız var. Bizim tamamlayacaq, söz verirəm bunu. Çox maraqlı bir işi bizi gözləyir sonda. İnşallah və üçüncü kokteylimizin tərkibində 2 stəkan süd, 1 ədəd kivi, 1 ədəd portağal şirəsindən istifadə etdik. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhər də yerləşən Milli Markedə təşəkkür, Milli Markedə təşəkkür eləyirik. Təbriz 128-də və bütün şəhərimizə gələn qonaqlara, şəhər sakinlərinə də məsləhət görürük ki, gedin alış-verişinizi Milli Markeddən edin. Çünki Milli Markeddə müştərilər üçün xüsusi endirimlər və hədiyyələr var. Belə görürəm ki, uğurlarınız çox olacaq, bol olacaq inşallah. Ümumiyyətlə, bəs aktyor kimi, özünüzü hansı Hafiz bəy, mənə elə gəlir ki, sizdə daha çox Yasin həvəs var. Yasin bəy, üzr istəyirəm. Daha çox həvəslisiniz, artıq hazır vəziyyətdəsiniz ki, dram yoxsa komik rollarda görmək istəyərdiniz? Romantik rollarda inşallah. Romantik rollarda. Niyə gülürsünüz? Yəni, artıq arzu var, istək var. Yasin bizim romantik olanımız var. Siz seçimizdə güldüm. Romantik yox. Yəni ki, bu... Qoyduğunuz seçimə gülməli gəldik ki, yəni buna uyğun deyil də Yasin bəy. Hə, uyğun deyil. Hə, indi Yasin bəylə siz artıq danışmısınız. Yəni insana uyğun, baxır, rejissor nə təklif edir? Ola bilsin ki, özünün sınadı uyğun gəldi. Bu da nə var ki? Rejissor gördü, oxudu, bəyəndi, getdi oynadı. Onda sonra sizə güləcəkdi. Amma demək olar ki, güləcək, qoy belədir. Mənə gələn təkliflər belə, yəni romantika uyğun deyil. Atışma səhnələri, dava səhnələri belə. Yəni, artıq sizi o səhnələrdə görürlər, hə? Hə də insanın gərək özünə uyğun, neysə, özü aktyor olmaq istəmir, bəlkə də olmaq istəyir, ancaq arzusu var, özünü görmür, hələ hazırlıqlı deyil, hər dəfə də deyir ki, mən elə gəncəm, hələ qabaqda vaxtım var, inşallah qabaqda özünüzü göstərmək üçün doğrudan da yetərli vaxtınız var, ancaq belə lazımdır ki, insan gərək yəni, tutduğu yolda öz üçün şərait yaratsın, öz üçün uğur qazanmaq üçün hər bir çətinliyi aşsın. Mən... Əgər... Bayaq da Yasin dediyi kimi, hansı ki, o maraqlandığım agentstvalar var, onlarla, yəni sırf onlarla iş görmək istəyirəm, onlarla da hansı ki, iş görmək üçün mütləq mən buradan çıxmalıyam da, Azərbaycandan, Bakıdan çıxmalıyam. İnşallah. Onun görə də universitet oxuyuram, universitetimə gedir qalın. Elbini Avropadan, buradan çıxartmasaq dincələndir. Dincələsi deyil, inşallah, yəni ki, harada sənə rahat olacaqsa, harada uyğun olacaqsa gedə bilərsən, doğrudan da, yəni insan harada rahatlıq tapırsa, hansı sənətdə rahatlıq tapırsa, orada da elə inkişaf etməlidir, özünü göstərməlidir. Təşəkkür edirəm, çox sağ olun. Vaxtımız elə bura qədər idi, gəldiniz o qədər yolu. Təşəkkürlər. Çox sağ olun. Bugünlük isə bizdik bu qədər. Sonda isə geyimimə görə Nizami 23-də yerləşən Dayı Butik Qadın Geyim Mağazasına təşəkkür edirəm. İnşallah sabah eyni vaxtda burada Touch Show-da yenə də birgə olacaq. Hələlik Elşadın gözəl bir musiqisi ilə də bugünkü günümüzü bitiririk. Nazlı bahar qucağında şəhərlər, Nazlı bahar qucağında şəhərlər, Şəhər şəhər əsən yerlər gözəldir, Şəhər şəhər əsən yerlər gözəldir. Şiştağlardan daşal daşal döykülər, şəlalələr buz bulalar gözəldir, şəlalələr buz bulalar gözəldir, gözəldir, yaşaydır. Ay şəlalələr buz bulalar gözəldir, şəlalələr buz bulalar gözəldir. Başlan başal tamaşadır bu bəl. Mehriban, dur oyna, gəl oyna.
söhbət açıb ilk baharımla. Mənim evinə bir də keçim öz diyarımda. Oy, mən yenə söhbət açıb ilk baharımla. Mənim evinə bir də keçim öz diyarımda. Qol bəhrəli buğan düzü, bildüz Şirvan düzü. Gəl, gəl deyişən Azərbaycan. Hər güllər şəfalıdır, qıy göllər şəfalıdır. Hər yanı gülşən Azərbaycan. Hər yanı gülşən Azərbaycan. Şirin Nabahtı, Hamı deyir abahtı, Şifşirin Nabahtı.